İnsan niyə darıxır? Gəlin bir neçə səbəblə tanış olaq. Yeniliyin olmaması, beyin dopamin adlı xoşbəxtlik və motivasiya hormonu ilə işləyir. Hər şey çox öncədən bilinəndə, təəccüb qalmayanda dopamin azalır və insan darıxmağa başlayır. Məqsədin olmaması. İnsan gördüyü işdə və ya yaşadığı həyatda bir mənəvi və ya şəxsi məqsəd görməyəndə hər şey mənasız və darıxdırıcı gəlir. Çevrənin qapalı olması. Əgər insan daim eyni mühitdədirsə, ünsiyyətdən və yeniliklərdən uzaqdırsa, bu da darıxmağa səbəb olur. Həddindən artıq rahatlıq. Təzadlı olsa da, bəzən hər şey çox yaxşı olanda beyin inkişaf etməyi və mübarizəni dayandırır. Bu isə rahatlıq darıxmasına səbəb olur. Təkliklə yaşamağı bacarmamaq. Bəzi insanlar özü ilə qalmaqda çətinlik çəkir. Onlara daim telefon, musiqi, televizor lazımdır. Bu şeylər olmayanda darıxırlar. Psixoloji səbəblər. Bəzən darıxmaq başqa dərin hisslərin, stressin, sıxıntının, depressiyanın üzərinə çəkilmiş bir maskadır. İnsan özü də başa düşmür ki, əslində nədən narahatdır. Əslində darıxmaq bir siqnaldır. Bu, bədənin bizə demək istədiyi bir mesajdır. Nəsə düz getmir. Mənə inkişaf, dəyişiklik və ya daxili balans lazımdır.